Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Rabbi şrah li sadri ve yessir li emri. Ve ahlul ukdeten min lisani yefkahu kavli. Aziz Müslümanlar, hamınıza, ailenize de özüme Allah'tan korkmağı nasip ederim. Bugün biz size Müslümana yaraşmayan en yaramaz hisletlerden biri sayılan xəsisliyi barədə danışacaq. Bu hislet elə yaramaz hislettir ki, hətta uca Allah bu hislet sahiblərini kafirlərə və münafiqlərə bənzədir. Üstəlik onların qiyamət günü alçaldıcı əzaba düçar olacaqlarını bildirir. Bu xüsusda En-Nisa suresinin 37. ayəsində belə buyurulur. O kəslər ki, xəsisliyə edir və insanları da xəsisliyə sövq etdirir. Allahın öz lütfündən onlara verdiyini gizlədirlər. Biz kafirlər üçün alçaldıcı bir əzab hazırlamışıq. Həmsinin Ət-Tövbə suresinin 67. ayəsində deyilir. Münafiq kişilər və münafiq qadınlar bir-birinin tayıdırlar. Onlar insanları pis işlər görməyə vadar edir. Yaxşı əməllərə qadağa qoyur və xəsisliyə edirlər. Ha belə, Ali İmran surəsinin 180-ci ayəsində xəbər verilir ki, Allahın öz lütfündən bəxş etdiyini xərcləməyə xəsisliyə edən kimsələr bunun onların xeyrinə olduğunu güman etməsinlər. Əksinə, bu onların zərərinədir. Onların xəsisliyə etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır. Bu xislətin pis əxlaq olduğunu bəyan edən hədisdə Cabir radiyallahu anh rivayət edir ki, bir gün Rasulullah sallallahu aleyhi ve sellem onlardan Ey Sələmə oğulları, böyüyünüz kimdir? Deyə soruşdu. Onlar Cüd İbni Qeysdir. Biz onu xəsis hesab edirik dedilər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, xəsizlikdən daha betər xəstəlik varmı? Bu hədis İmam Buxari Ədəbül Mufrad əsərində rivayət edib. Diqqət edin, Allahın Rasuluna buyurur, daha betər xəstəlik. Demək, bu özü-özlüyündə bir xəstəlikdir, özü də böyük bir xəstəlik. Həmsinin səhih hədislərdə xəbər verilir ki, Rasulullah sallallahu aleyhi ve sellem öz dualarında bu pis əxlaqdan, bu böyük xəstəlikdən Allaha sığınardı. Bu pis əxlaq insanın malının bərəkətini aparır, onu tələf edir. Bu xüsusda da İmam Buxari rahimahullahın səhihində rivayet edilmiş hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Hər səhər insanlar yuxudan oyandıqda Yer üzünə iki mələk inir. Onlardan biri, Allahım, malını sənin yolunda xərcləyən hər kəsə etdiyi yaxşılığın əvəzini ver, deyə dua edir. Digəri isə, Allahım, xəsislik edən hər kəsin malını tələf et, deyə bəddua edir. Diqqət edin, nə dərəcədə böyük təhlükədir. Əsl müminlər isə, Allahın Əl-Furqan surəsinin 67-ci ayəsində vəsf etdiyi kimidirlər. Mallarını xərclədikdə nə israfçılıq, nə də xəsislik edər. Bunların arasında orta bir yol tutarlar. Elə isə, əziz müsəlmanlar, bu pis əxlaqdan, qorxulu xəstəlikdən Allaha sığının və xəsis insanlarla oturub durmaqdan uzaq durun ki, Onların bu qorxulu xəstəliyi sizə keçməsin. Xüsusilə də əzizlərinizi onlardan uzaq tutun və qoruyun ki, yer üzündə fitnə və böyük fəsadlar baş verməsin. İmam Tirmizi rahimahullahın rivayət etdiyi mötəbər hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Qapınıza gələn elçiyə dininə və əxlaqına görə razılıq verin. Belə etməsəniz, yer üzündə fitnə və böyük fəsadlar olacaq. Bu hədisi izah edən alimlərdən biri deyir ki,
Qızını əsla xəssis adama ərə vermə. Hətta o, gecələri namaz qılan, gündüzləri oruz tutan, uzun uzadı səcdəyə qapanıb hönkür-hönkür ağlayan birisi olmuş olsa da, xəssis adamdan heyvanlar belə uzaqlaşır. Xəssisin özündən başqa dostu olmur. Odur ki, nə badə belə birisini qızınla ailə qurmasına izin verəsən. Yoxsa o, sənin qızına bu dünyada cəhənnəmi yaşadacaq. Mənim müsəlmanlara etdiyim bu nəsihət haqdır. Əksər müsəlmanlar qızını ərə verəcəyi oğlanın dini barədə maraqlanır. Lakin, əxlaqı barədə heç düşünmür. Halbuki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur. Qapınıza gələn elçiyə dininə və əxlaqına görə razılıq verin. Belə etməsəniz, yeryüzündə fitnə və böyük fəsadlar olacaq. Diqqət edin, əziz qardaşlar. Bu alimin sözündən aydın başa düşülür ki, xəsis insanlardan uzaq durmaq, ələl xüsusda onlarla qohum olmaqdan çəkinmək vacibdir. Qədim alimlərdən bu xüsusda neçə-neçə rəvayətlər varid olub. Mövzunu uzatmamaq üçün bunlardan sadəcə biri ilə kifayətlənəcək. Əl-Ədəb-ü Şəriyyə əsərində Bişr ibn Həris Əl-Həfi Rahiməhullah demişdir. Qızını xəsis adama ərə vermə. Özün də onunla heç bir iş görmə. Sonda, əziz müsəlmanlar, hamımız üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi mühtəşəm bir dua ilə Allaha yalvarıb deyirəm. Allahümme inna na'udu bika min al-bukhl ve na'udu bika min al-jubn ve na'udu bika min an nuradda ila arzal al-umr ve na'udu bika min fitnati ad-dunya ve azab al-qabr. Allahım, xəsisliydən, qorxaqlıqdan, qocalığın ən düşkün çağına çatmaqdan, dünyanın fitnəsindən və qəbir əzabından sənə sığınırıq. Subhanak Allahumma wa bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.